Salam, riyaziyyat video dərslərimizi davam etdiririk. Bugünkü mövzumuz çoxüzlülər, onların səthi və həcmi adlanır. Video dərsin alt başlıqları isə belədir. Prizma, paralelepiped, kub, piramida. Hal-hazırda izlədiyiniz bu video və digər videolar sol tərəfdə şəklini gördüyünüz Riyaziyyat Plus video dərsləri kitabı üzərindəki DVD diskdə mövcuddur. Kitabı kitab mağazalarından əldə edə bilərsiniz. Beləliklə, mövzumuza başlayaq. Əvvəlcə prizma haqqında danışacağıq. Prizma iki üzü, paralel çoxbucaqlı, bunlar prizmanın oturacaqlarıdır. Digər üzləri isə paraleloqramlardan ibarət olan fiqura deyilir. Yəni, ekranda gördüyünüz kimi, prizmanın oturacağı üç bucaq, dörd bucaq, hər hansı digər fiqurlar ola bilər. Yan tili oturacağa perpendikulyar olan prizmaya düz prizma, perpendikulyar olmayan prizmaya mail prizma deyilir. Şəkildə sol tərəfdəki prizma düz prizmadır. Yan til oturacağa perpendikulyardır. Sağ tərəfdə isə mail prizma göstərilib. Düz prizmanın hündürlüyü onun tilinə bərabərdir. Mail prizmanın hündürlüyü isə şəkildə göstərilib. Tərif: oturacağı düzgün çoxbucaqlı olan prizmaya düzgün prizma deyilir. Düzgün prizmanın yan səthi S-yan bərabərdir N vurulsun A vurulsun H şəklində tapılır. Hal-hazırda ekranda 6 bucaqlı prizma görürsünüz. H ilə göstərilən yan til və yaxud onun hündürlüyüdür. Bundan başqa siz düzgün prizmanın diaqonal kəsiyini və onun diaqonalını şəkildə görə bilərsiniz. Prizma ilə bağlı düsturlara baxmazdan əvvəl onun üç ölçülü görüntüsünü nəzərdən keçirək. Hal-hazırda ekranda 4 bucaqlı prizma əks olunub. Məlumdur ki, prizmanın oturacaqlarının sayını 3-dən başlayaraq artırmaq olar. Düz prizma üçün oturacaqlar hər hansı çoxbucaqlı, yan üzlər isə düz bucaqlılardan ibarətdir. İndi prizmanın açılışını nəzərdən keçirək. Gördüyünüz kimi, düz prizmanın açılışında 2 ədəd çoxbucaqlı mövcuddur. Bunlar onun oturacaqlarıdır. Yan üzlər isə düz bucaqlılardan ibarətdir. Aydın məsələdir ki, düzgün prizmanın yan səthinin sahəsini tapmaq üçün bir düz bucaqlının sahəsini onların sayına vurmaq lazımdır. Oturacaqların sahəsini tapmaq üçün isə hər hansı bir oturacağın sahəsini tapıb onu 2-yə vurmaq kifayət edir. Beləliklə, düsturlarımıza baxaq. Düz prizma üçün düsturlar. S-yan. Düz prizmanın yan səthinin sahəsi P oturacaq vurulsun H şəklində tapıla bilər. Bu, əvvəl qeyd etdiyimiz üsulun, düsturun başqa bir formada yazılışıdır. Siz bunun əvəzinə yan səthi təşkil edən düz bucaqlardan birinin sahəsini tapıb, düz bucaqların sayına həmin sahəni vura bilərsiniz. S tam bərabərdir S yan, üstəgəl 2S oturacaq. Və düz prizmanın həcmini tapmaq üçün V bərabərdir S oturacaq vurulsun H düsturundan istifadə edilir. Beləliklə, prizma haqqında əsas anlayışlara baxdıq. Mövzumuzu paralelepiped ilə davam etdiririk. Oturacağı paraleloqram olan prizmaya paralelepiped deyilir. Deməli, paralelepiped prizmanın xüsusi növüdür. Oturacağı düz bucaqlı olan düz paralelepipedə düz bucaqlı paralelepiped deyilir. Əsasən düz bucaqlı paralelepiped haqqında danışacağıq. Düz bucaqlı paralelepipedin oturacağı və yan üzləri düz bucaqlardan ibarətdir. Və bu fiqurun 3 ölçüsü mövcuddur. Bu ölçülər adətən A, B, C olaraq işarə edilir. İndi paralelepipedin 3 ölçülü görünüşünü nəzərdən keçirəcəyik. Hal-hazırda ekranda düz bucaqlı paralelepipedi görürsünüz. Gördüyünüz kimi, burada düz bucaqlı paralelepipedin diaqonalı göstərilib. Düz bucaqlı paralelepipedin diaqonalını tapmaq üçün Pifaqor teoremindən istifadə edilə bilər. Bu zaman oturacağın diaqonalından və yan tildən istifadə edilir. Əgər prizmanı görünməz etsək, bu zaman siz düz bucaqlı üç bucağı daha aydın şəkildə görə bilərsiniz. İndi isə düz bucaqlı paralelepipedin
açılışını nəzərdən keçirək. Düzbucaqlı paralelepipedin 6 üzü mövcuddur və bu üzlər cüt-cüt bir-birinə bərabərdir. İndi isə düsturlarımızı nəzərdən keçirə bilərik. Düzbucaqlı paralelepiped üçün S-yan bərabərdir 2S, A plus B düsturu mövcuddur. S-yan yan səthinin sahəsidir. S tam bərabərdir 2 vurulsun, mötərizdə AB üstəgəl BC üstəgəl AC şəklində hesablanır. Və düzbucaqlı paralelepipedin həcmi V bərabərdir ABC düsturu ilə hesablanacaq. Bundan başqa, düzbucaqlı paralelepipedin diaqonalını tapmaq üçün D bərabər kökatda A kvadrat üstəgəl B kvadrat üstəgəl C kvadratı düsturu nəzərdə tutulub. Beləliklə, düzbucaqlı paralelepipeddən də danışdıq və mövzumuzu kub ilə davam etdiririk. Tərif: bütün tilləri bərabər olan düzbucaqlı paralelepipedə kub deyilir. Deməli, kub düzbucaqlı paralelepipedin xüsusi növüdür və onun bütün tilləri bir-birinə bərabərdir. Əgər bütün tillərin A olduğunu qəbul etsək, bu til A, bu til də A-ya bərabərdir eyni zamanda. Bu zaman Pifaqor teoreminə əsasən, kubun üzünün diaqonalının A kök altında 2 olduğunu taparıq. Kub üçün vacib olan düsturlar: S yan bərabərdir 4A kvadratı. Kubun ümumilikdə 6 üzü var, yan üzlərinin sayı isə 4-ə bərabərdir. Ona görə yan səthin sahəsini tapmaq üçün 4A kvadratı düsturundan istifadə edilir. S tam bərabərdir 6A kvadratı. Bütün üzlərin sayı 6-ya bərabər olduğundan tam səthin sahəsi 6A kvadratıdır. V bərabərdir A kubu və D bərabərdir A kökatda 3. D kubun diaqonalıdır. Və S diaqonal kəsiyə bərabərdir A kvadratı kökatda 2 düsturu ilə tapılır. Diaqonal kəsiyinin düzbucaqlı olduğu məlumdur. Düzbucaqlının bir tərəfi A kökatda 2-yə, digər tərəfi isə A-ya bərabərdir. A kökatda 2 vurulsun A, o da A kvadratı kökatda 2 düsturunu bizə verəcək. Piramida: bir üzü hər hansı çox bucaqlı, digər üzləri ortaq təpəli üç bucaqlar olan çox üzlüyə piramida deyilir. Sağ tərəfdəki şəkildə piramidanın diaqonal kəsiyi, hündürlüyü, apofemi göstərilmişdir. Piramidanın təpəsindən oturacaq müstəvisinə endirilmiş perpendikulyar parça onun hündürlüyüdür. Burada H ilə göstərilib. Yan üzün üç bucağın hündürlüyü isə apofem adlanır. Apofem isə sağ tərəfdə göstərilib. Deməli, piramidanın oturacağı üç bucaq, dörd bucaq və digər çox bucaqlılar ola bilər. Yan üzlər isə həmişə üç bucaqlardan ibarətdir. Piramida üçün tam səthin sahəsi, yəni S tam bərabərdir S yan, üstəgəl S oturacaq şəklində hesablanır. Həcm isə V bərabərdir 3-də 1 S oturacaq vurulsun H düsturu ilə tapılır. Tərif: oturacağı düzgün çox bucaqlı və hündürlüyünün oturacağı bu çox bucaqlının mərkəzinə düşən piramidaya düzgün piramida deyilir. İndi piramidanın üç ölçülü görünüşünü nəzərdən keçirəcək. Hal-hazırda ekranda düzgün dörd bucaqlı piramida əks olunub. Gördüyünüz bu parça apofem adlanır və təpədən oturacaq müstəvisinə endirilmiş perpendikulyar isə piramidanın hündürlüyüdür. Əvvəldə qeyd etdiyimiz kimi, piramidanın oturacağı ixtiyari çox bucaqlı ola bilər. Hal-hazırda isə ekranda düzgün üç bucaqlı piramida əks etdirilib. Piramidanın oturacağı hər hansı çox bucaqlı, yan üzləri isə həmişə üç bucaqlardan təşkil olunub. Bunu əyani şəkildə görmək üçün onun açılışına baxa bilərik. Gördüyünüz kimi, piramidanın açılışında üç bucaqlılar aşağı şəkildə görünür. Biz oturacağın tərəflərinin sayını artırsaq və ya azaltsaq, görəcəyik ki, bütün hallarda yan üzlər üç bucaqlardan ibarətdir. Sadəcə dəyişən bu üç bucaqların sayı və ölçüsü ola bilər. Piramidanın üç ölçülü görünüşünü də gördüyümüzə görə, piramida ilə bağlı olan düsturlara baxmaq olar. Yan səthin sahəsi və həcmlə bağlı
düsturları əvvəl qeyd etmişdik. Düzgün piramida üçün S-yan bərabərdir 2-də 1 P oturacaq vurulsun L. Bərabərdir M vurulsun A vurulsun L bölünsün 2 düsturlarından da istifadə etmək olar. Burada L up of M, N oturacağın tərəflərinin sayıdır. P oturacaq isə oturacağın perimetridir. Beləliklə, bu videomuzun da sonuna gəlib çatdıq. Videonun əsas məqsədi çoxüzlüləri əyani şəkildə görmək və təsəvvür etməkdən ibarət idi. Video boyunca qeyd etdiyimiz düsturlar və digər düsturlar, videoda qeyd edilməyən düsturlar, Riyaziyyat Plus video dərsləri kitabında mövcuddur. Ümid edirəm, video sizin üçün yararlı olacaq. Növbəti video dərslərə qədər. Sağ olun.